Dostum, dəyərli izləyicilər, biz bugün qədim Babil dövlətinin test izahını verəcəyik. Elə isə çox vaxt itirmədən deməli testimizin izahına keçid alaq. Deməli, birinci sual, Babil dövlətinin yerləşdiyi ərazini xəritədə müəyyən edin. Bildiyimiz kimi bir Misirdir, iki Aşur dövlətidir, üç, bunu saxlayaq, dörd, deməli, qədim Əhəməni dövlətinin yerləşdiyi ərazidir. 5 isə bildiyimiz kimi haradır? Yunanistandır. 3 isə bizdən əlbəttə ki Babil dövlətinin ərazisi, yəni iki çay arasında yerləşmişdi Babil dövləti. Doğru cavab C variantı 3 oldu. Sual 2. Babil dövlətinin aid olmayanı seçin. Əsasını Sumubatun tərəfindən qoyulmaz. Bəli, eramızdan əvvəl 1894-cü ildə. Hammurabi və onun qanunları. Bəli. 1792-1750-ci ildə Hammurabi hakimiyyətdə olmuşdur və belə deyək ki qanunlar külliyyatı tərtib etmişdir. Heroqlif yazını mənimsənilməz. Bəli. Ola bilərmi heroqlif yazını mənimsənilməz? Xeyr. Heroqlif yazı deyildi onlarda. Yeni Şahlıq dövrünün Napalasar ilə başlamışdır. Bəli. Bildiyimiz kimi Napalasar Babil dövləti xeyli zəiflədi. Onun arasında işğal edilər. Lakin bir müddət sonra Napalasar nə edir? Özü deməli, Aşur canişini idi, öz hakimiyyətindən qarşı çıxır və həmin ərazidə yenidən hakimiyyət almaq üçün yeni bir dövlətin, yeni Babil dövlətinin əsasını qoyur. Qulların heyvan kimi damğalanması, bəli, bu demək olar ki, bütün qədim dövlətlərdə mövcud idi. Doğru cavab heroqlif yazının mənimsənilməsi, onlarda heroqlif olmamışdı, mixi yazının mənimsənilməsi olmuşdu. Doğru cavab C variantı oldu. Vavilyon Qadınqır adlanan şəhər əlbəttə ki, bu Babil şəhəri idi, D variantı üstə. Hətta Qadınqır skitlər adlandırırdı, Vavilyon isə deməli Yunanlılar adlandırırdı. Sual 4. Qədim Babil və Misir arasında oxşarlıqları seçin. Quldar dövlət olmaları. Biri birdir. 2. Təqvimin yaradılması. Təqvim yaradılıb bu. Babil təqvim yaratmayıb. Misirdə mə olubdu. Romanın yürüşünə məruz qalması. İşçi arasının qüdrətli dövlət olmaları. Doğru cavab belə deyək ki, yox, təqvim yaradılıb, Babil də təqvim yaradıb. Xeyr, Babil də təqvim yaradıb. Doğru cavab 1-2 olacaq. İki çayrısında yalnız qədim Babil dövləti mövcud olub, Roman yürüyüşünə məruz qalmaz da yalnız Misir dövlətinə aid xüsusiyyətdir. Doğru cavab 1-2 oldu. Sual 5. Xronoloji ardıcıllığı düzün. Babil dövlətinin yaradılması, eramızdan əvvəl 1894, yeni şahlıq dövrünün başlaması 629. 639-da verilmişdi bəzi belə deyək ki, mənbələrə istinadən. Amma yəni səhv eləmirəmsə, deməli yeni şahlıq dövrü Babil dövlətinin meydana gəlməsi bildiyimiz kimi eramızdan əvvəl 626-cı ildir. 539-cu ildə süqut edir, 626-cı ildə yaranır. Doğru cavab 626-dır. Hammurabin qanunlar külliyyatı hazırlanması ilə hakimiyyətə gələn kimi Aşur canişinləri tərəfindən idarə olunması Aşur dövləti onun ərazisini işğal etdikdən sonra əlbəttə ki, birinci dövlət bir gələcək dövlətin yaranması. Sonra Babil Hammurabinin qanunlar külliyyatı tarzımız 1-3, sonra Aşur canişinləri tərəfindən idarə olunması eramızdan əvvəl 8-9-8-ci əsrlər, yeni şahlıq dövrünün başlaması eramızdan əvvəl 626, doğru cavab 1-3-4-2 oldu. Yəni 5-də D variantı. Sual 6. Düzgün səbəb-nəticə əlaqələrini uyğunlaşdır. Səbəb Akkad dövlətinin deməli səbəb Akkad dövlətinin yaranması iki çarəsinin ilk vahid dövlət yarandı. Bəli, eramızdan əvvəl deməli 24-cü əsrdə. İkinci Sarqon adlı şəxs deməli Akkad dövlətini yaradır və iki çarəsi ilk dəfə vahid dövlət alına birləşir. Napalasar Misirdə yeni şahlıq dövrü başladı. Napalasar özünü müstəqil elan etdi. Napalasar deyildi, səhv eləməmsə. Bu, Tiqlat Palasar idi. Yoxsa Misirdə deyildi, üzr istəyirəm. Babildə yeni şahlıq dövrü başladı. Napalasar düzdür. Yəni, yeni şahlıq dövrünü başladı, amma Napalasar Misirdə deyil, Babildə. Kuti tayfalarının hücumu Akkad dövləti süqut etdi, bəli. Biri də üçdür. Doğru cavab Y variantı olacaq. D variantı belə 4-də isə Hammurabin hakimiyyətə gəlməsi Babil dövlətində tənəzzül dövrü başlanır. Əslində, Babil qüdrətli dövrətə çevrilir. Yəni, 2 ilə 4 səhv, 1 ilə 3 doğrudur. Bizdən isə doğru olanı soruşur. Doğru cavab Y variantı.
Deməli, sual 7. İkinci Ramzes və Napalasar arasında oxşarlıqları müəyyən edək. Deməli, qədim Misirdə hakimiyyətdə olmaları. İkinci Ramzes qədim Misirdə, Napalasar, deməli, Babil dövlətdir. İdarə etdikləri dövlətin ən qüdrətli hökmdarı olmaları. Xeyr, Napalasarın dövründə, belə deyək ki, dövlət o qədər də çox da güclü olmadı. Yeni Şahlıq dövrünün hökmdarı olmalıdır. Bəli, bir üçdür. İşğalçı yürüşlərin aparılması isə hədimlər hər bir hökmdarda mövcuddur. Doğru cavab 3-5 olacaq. Yəni D variantı. Sual 8. Qədim Babil dövlətinə aid olmayanı seçin. İçərisində ilk dəfə vahid dövlət yarandı. A variantı deyilə 8-də. Çünki nədir bildiyimiz kimi Tandırının qapısı varlığını içində çıxırsan qoymuşdur. Düzdür, aşırı ağırlığı dövr olmuşdur. Qanunlar külliyyətini azalamaz, bu düzdür. İçərisində ilk dəfə vahid dövlət isə Akkad dövlətinə aiddir. Yəni Sarqona 24-cü əsr eramızdan əvvəl. Sual 9. Babil dövləti, Akkad dövləti. Əsası Sumuabum tərəfindən qoyulması. 9-da. Biri A variantı düzdür. İlk dəfə iki sayrısını vahid dövlət anında birləşdirir. Bakqat dövlətinə aiddir. B uyğun deyil. Varlığını Kuti tayfaları son qoyub. Bu da Akkad dövlətinə aiddir. Uyğun deyil. Birə yalnız A variantıdır. Akkad dövlətinə aid olana bax. 24-cü əsrdə yaranmışdır. İki kez doğru cavab adı. Əsasını Şarrukin, yəni Sargon qoymuşdur. B variantı düzdür. Eramızdan əvvəl 539-cu ildə varlığını həmənlər son qoymuşdur isə bu Babil dövlətinə aiddir. Deməli 1-ə A, 2-ə AB. Doğru cavab 9-da B variantı oldu. Sual 10. Babil dövlətinə aid olanı seçmək yazının yaradılması. Yaratmayıblar. Götürüblər sadəcə. Yəni oğurlayıblar belə deyək. Mənimsəyiblər. B variantı qanunlar külliyyatının Akkad dilinə tərcümə olunmaması. Bu səhv deyil, bir şey yoxdur. Niyə ki, öz dillərinə tərcümə olunmalıydı. Mixyazdan istifadə olunması. Bəli, C variantı düzgündür. Çünki onlar, bildiyimiz kimi, Akkadlar, Aşurlar və Babillər mənimsəmişdilər Mixyazını Şumirlərdən. D variantı 626-cı ildə süqut etmişdi. Bu səhvdi yaranmışdı 626-cı ildə. Üçüncü Uruslar arasında hökumətinə son qoymuşdu. Bu, biz Babil dövləti yaranmamışdı. 2003-cü ilə aiddir. Onda isə Babil dövləti yaradılmamışdı. Yəni, Y variantı da səhvdir. Şumirlərə aid təmdə Ur. Yəni, doğru cavab C variantı oldu. 11-ci sual. Babil və Misir dövlətlərinə aid oxşar cəhət. Roman nəyadiddinə çevirməsi bu, Misir dövlətinə aiddir. Əhmənilərə qarşı mübarizə. Hər iki dövlət aiddir. Yeni Şahlıq dövrünün olması hər iki dövlət aiddir. Deməli, sonra hökmdarın Firon adlandırması, Misir Mixyazının mənimsənilməsi Babil dövlətinə aiddir. Deməli, doğru cavab 1-ə Y, 2-ə AD, 3-ə isə BC oldu. Yəni, 11-də də doğru cavab B oldu. Sual 12. Düzgün olanları seçin. Deməli, Babil dövləti Makedoniya İmperiyası qarşısında mübarizə aparıb. Xeyr. Elə bir şey yoxdur. Babil aparmayıb. Misir və Babil dövlətləri əhəmənilərə qarşı mübarizə aparıb. Bəli. Aşağıdakı testlərdə də mən bunu oxşar cəhəl kimi götürdüm. Deməli, 525-ci ildə Kambiz yürüş eləyir əhmənilərdən. Babil dövləti isə bildiyimiz kimi əhmənilərə qarşı mübarizə aparmış hesab olunur. Sonra Memfis şəhəri Vavilyon adlandırılırdı. Xeyr, Memfis deyil, Babil şəhəridir. Babillər heroqlif yazdı Misirlərdə mənimsəyib, xeyr, heroqlif mənimsəyib yazılar mix olub. Akkad dövlətindən sonra iki çayrızın Asturiya vahid dövlətdə birləşdirdi. Xeyr, Akkad dövlətindən sonra zaten demək olar ki, Asturiya dövləti birləşdirdi. Xeyr, Misir və Babil dövlətləri həmənlərə qarşı mübarizə barıb. Doğru cavab bir variantdır. Asturiya heç bir zaman tam vahid anında birləşdirmədi. Sual 13. Xronojartıcılığı mənə edir. Misirdə yazının meydana gəlməsi. Elə dövlət yaranlandı. Eramızdan əvvəl 4-cü minillik. Akkad dövlətinin yaranması. Eramızdan əvvəl 24-cü əsr. Babil dövlətinin yaranması. Bu, eramızdan əvvəl 1894. Misirdə yeni şahlıq dövrünün başlaması. Eramızdan əvvəl 16-cı əsr. Doğru cavab elə sıra ilə 1, 2, 3 və 4 olacaq. Sual 14. Babil dövlətinin yeni şahlıq dövrünə aiddir. Geniş quruculuq işlərinin görülməsi. Bu, Misirin yeni şahlıq dövrünə aiddir. Bir deyil. Ölkənin aşırı canişinləri tərəfindən idarə olunması. Xeyr. Yeni dövrdə aşırı canişinləri idarə etmirdi. Napalasarın özü idarə edirdi. Yəni, hökmdarın özü idarə edirdi. Üç Napalasar bu dövrün ilk hökmdarıdır. Üç düzdür. Aşırı dövlətinin məğlub edilməsi. Bu, yanlışdır.
Qanunlar külliyyatının hazırlanması, bəli. 3, yox, üzr istəyirəm, aşırı dövrəti məğlub edilir, bəli. Napalaslar nə edir? Öz dövrətinə qarşı çıxır, hətta ona qarşı üsyan da olur, üsyanı da yatırdır və aşırı dövrətinin məğlub edilməsi bu dövrdə var. 3-4 üçündür. Qanunlar külliyyatı isə bildiyimiz kimi, deməli, Hammurabi dövründə olmuşdur. Hammurabi isə yeni şahlıq deyil, ən qədim dövrə aiddir. 3-4 doğru cavabdır. Ən sonuncu suala keçsək, 15-ci sual. Uyğunluğu müəyyən et. Hammurabi, Nabopalassar. Deməli, qanunlar külliyyatının hazırlanması bu Hammurabidir. Dövlətin əsasını qorunması bu şeydir. Deməli, 1894-cü ildə Summatum tərəfindən əsas qoyulub Summatum. Yeni şahlıq dövrünün hökmdarı olması bu Nabopalassardır. Hakimiyyət dövründə aşırı işğalının başlaması. Xeyr, bu 9-cu əsrdir. Quruculuq işlərinə geniş yer vermişdir. Bu Hammurabiyə aiddir. Deməli, 1-ə A-yə, 2-yə C variantı uyğun oldu. Beləliklə, mən Babil testinin izahını da sizinlə paylaşdım. Ümidvaram ki, bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Gələn test izahınızda görüşərik. Hələlik.